Medine'de arkasında durduğu sahabeler, hemsinin şehirlere teyin edildiği valiler, serkerdeler onlar üstündedirler. Bunun neticesi var, gece çıkıyor İmam Hüseyin Aleyhisselam'a. Bunun tehlilleri var, bak bu mevzunun tehlilleri var. Mecbur kaldığı ahir olan bir terörle öldürsün. Bu gitti ona çıkıyor. O müqabilənin bəndlərinə əməl etməməklə nə qədər adam üzdündər bundan, nə qədər insan. O sahabələr fəri başlı adamlar deyirlər ha, amma onun üçün dayaq idilər. O sahabələrimiz tərifləmiyor ha. Görüntü var. Bunlar bir köpüklü adam sahabələr gördülər. Amma bunun arxasında dayanmışdılar. Buna kömək edirdilər. Sərkərdələr, hansı ki ordu başlarında, hətta Ziyad belə, İbn-i Ziyad var ha, Ziyad da, İbn-i Ziyad adı Ubeydullah'dır. Ubeydullah İbn-i Ziyad, Ziyad'ın oğlu Ubeydullah. Biz Ziyad'ın özünden danışalım. Xorasan'ın valisiydi, Xorasan yani İran. İran ne boydadır gözü? Xorasan'ın valisiydi. O belə ona karşı çıxdı. Bilirdi ki, o elbette hamısının məhsədləri olur. Onlar yaxşı adamlar değiller, onların məhsədləri var idi. Bilirlər ki, müqabilənin bəndlərinə tabi olmasa Yezdi gətirəcək hakimiyyətə. Qarşı çıxdı. Bilirsiniz necə Ziyadla arası düzəldi, sonra öldürdü, pambıqla başı kəsdi. Bilirsiniz necə elədi? Ziyad Xorasanın varisi deyə, Muaviyyə Ziyadla döyüşsə, yəni İranı alıb qarşısına. O dövrdə. Bilirsiniz nə boyda ordusu var idi Ziyadın? Döyüşə bilərdi. Döyüşsəydi də, qalib də gəlsəydi, nə qədər itkilər verəcəkdi Ziyada qarşı. Neynə deyirsiniz? Ziyad gözü kölgəli gəzirdi, atası naməlum atam idi. Həmişə gözü kölgəli gəzirdi. Həmişə baş aşağı gəzirdi ki, bunun atası bilinmir kimdir. Ziyad İbni Ubey, atasından oldu Ziyad, kimdir atası Allah bilir. Muaviyyə bir məktub yazdı, dedi, bir sir həqiqət atmaq istəyirəm sənə. Axtarıb tapmışam bu mətləbləri. Nədir bu? Bizim atamıza inmiş. Sənin də atana Yusuf, yandı mənim də atama Yusuf. Ziyad o qədər sevindi, o qədər sevindi. Əbu Süfyan hər kim olsa tanınmış adam idi. Məkkə böyüyü idi, Məkkə ansaqqalı idi. Allah rəhmət. Sevincəydi bana əmratı oradan, Xorasandan hərəkət elədi Şama. Gəldi Muaviyyənin yanına. Muaviyyə yemək süfrəsində onun əlinə bir zəhər duyurdu, orada zoru gələkdi. Yezid də İbn-i Ziyada dedi, biz əmoğluyum. Allah rəhmət. O da Bəsrədən Kufəyə gəlirdi. Dedi, əmoğlu, nədir, nə hərəkət edirsən? Gətirdi onu Kufəyə, Bəsrənin valisi İbn-i Ziyada. Müqabilənin bəndlərinə əməl etməməklə sözü qaytardım əvvələ, sahabələr, sərkərdələr, valilər Muaviyyədən üz döndərdi. Yenə deyirəm ha, təhdidləri var bunun, adları var onların. Əbu Bəkirin oğlu, başqa bir oğlu, Osmanın oğlu, Ayşə, Vəlid ibn-i Xalid. Allah lənət olsun. Dayanım Əbdürrəhman ibn-i Vəlid, nə qədər var, hamısı mənim zehnimdə deyirlər onlar. Onlar üz döndərdilər Muaviyyədən və məcbur qaldı onları terrorla aradanmasın. Ayşə üçün bir dənə çadır qurdurdu, qabağını qazdı, yekə bir dənə dərə içində nizələri sancdı. Elhamdülillah. Üstünə parçanı çəkdi ki, izzəti hürmətlə Ayşəni qarşılır, çadır qurub onun üçün nə boyda, gəldi onunla çıxdı o parçanın üstündə, irəlilədi Muaviyyəyə tərəf, 67 yaşı var idi, düşdü dərəyə, ondan o nizələr onu deşik-deşik elədi. Elhamdülillahi Rabbil Aləmin. Kendi üzü oyalan. Sülh müqabiləsinin çox diqqət cəlb edici bəndləri var. Birinci buydu Allahın kitabına göndərir imam bəndlərinə baxır. Birinci bəndi, yəni Muaviyyə sənlə